Salam əziz abituriyentlər. Biz sizden keçen dərsimizdə mövzumuzda fonetika mövzusunu izah elədiyi, fonetika haqqında ümumi anlayışları verdiyi və sonunda sizden fonetik təhlil mövzusunu izah etdiyi. Fonetik təhlildə bir iki sualla bağlı sizə izahlar verdiyi və həmin suallar üzərində necə işləmək lazımdır. Sizə ümid edirəm ki, köməkləriniz dəydi. Bugünkü mövzumuz isə leksika mövzusudur. Başlığı yazırıq. Leksika. Fonetika keçən dərsimizdə də dedik ki, danışıq səslərindən bəhs edən elmdir. Biz artıq danışıq səslərini öyrəndik. Hərf nədir? Səs nədir? O hərflərdən, səslərdən biz artıq sözlər düzəltməyi bacarıq. Belə deyək. Artıq biz həmin o sözləri, səsləri, sözlər düzəldib leksika mövzusunda öyrənəcəyik. Deməli, leksika nədən bəhs etmiş olur? Belə yazmış oluruq bunda. Sözlərdən. Sözlərdən bəhs edir. Dilimizdəki bütün sözlər. Milli mənşəli sözlər də ola bilər, alınma mənşəli sözlər də ola bilər. Bunlar hamısı lüğət tərkibində toplanır. Yəni leksikada, lüğət tərkibində toplanmış olur. Dilimizdəki sözlər dedik leksikada toplanır, lüğət tərkibində toplanır. Və bundan başqa bunu da xatırlamaq lazımdır ki, leksikanı öyrənən elmə leksikoloji deyilir. Leksikologiya. Deyilir. Bu elmin adı budur. Bunu yadımıza saxlamış olduq. Bəzən də belə bir sual gələ bilər bizə. Bu tipli sualları necə işləmək lazımdır? Bunlar nəzəri tipli suallardır. Yəni əzbərləmək lazımdır artıq bu sualları. Terminləri əzbərləmək lazımdır. Bəzən belə bir sual gələ bilər. Leksika ilə məşğul olan adama, insana və ya alimə də deyə bilər. Yəni şəxsə deyək. Leksikograf deyilir. Leksikograf deyilir. Bəs bu nəyə görə izah etdim? Yəni, bunu izah ehtiyacı vardır mı? Çünki bəzən testlərə düşür. Leksikografına, izahınla bağlı bir şey düşdükdə, bunu bilək ki, bu şəxsdir. Yəni, elm deyil. Yəni, bununla məşğul olan bir şəxsdir. Leksikada, artıq bunu da bilmək lazımdır ki, əsas olaraq iki bəhs başlıqlar da ola bilər. Birin olaraq sözün leksik mənası. Sözün leksik mənası. Leksik məna nədir? Tərif olaraq budur. Sözün ilkin ağla gələn mənası sözün leksik mənasıdır. Bunu belə də izah etmək olar. İlk, yəni, hər hansı bir əşyanı, varlığını düşünməyimiz o da leksik məna adlanmış olar. Sözün leksik mənasını 4 yolla izah etmək olar. Bunlar hansıdır? Birinci, sözə yaxın mənalı söz seçməklə. Bu necə deyək? Hər hansı bir söz götürək. Əlbəttə ki, həmin sözün yaxın mənalı sözü olmalıdır, yaxın mənası olmalıdır. Bir söz götürək, azad. Düşünək ki, həmin adam azad sözün mənasını bilmir. O zaman leksik mənasını bilmir. O zaman həmin sözə yaxın mənalı söz seçməliyik biz. Azad, sərbəst. Bu sözün də mənasını bilmirsə, artıq daha bir yaxın mənalı söz seçirik buna. Bu da deyək, müstəqil. Hansı dildə yaxın mənalar daha çoxdursa, o dilin zənginliyini göstərmiş olur. Misal olaraq, belə deyə bilərik, Azərbaycan Respublikası azad, sərbəst, müstəqil bir dövlətdir. Gördüyümüz kimi, 3 sözü, yəni 3 yaxın mənalı sözü işlətməklə həmin ölkənin azadlığını, sərbəstini, müstəqilini bu sözlərdən birini başa düşməyən adama digər ikisini daha asan bir şəkildə izah etmiş olur. İkinci olaraq, həmin sözə əks mənalı söz seçməklə. Yəni, gələcək mövzularımızda biz buna antonimlər deyəcəyik. Əks mənalı söz seçməklə, deyək, yuxarı, aşağı. Üçüncü, belə deyək, əlaməti. Yəni, belə deyək, gördüyü işi də izah etmək olar. Düşünək ki, futbolçu. Futbolçu dedikdə futbol oynayan şəxs gördüyü işi izah etməklə də sözün leksik mənasını izah etmək olar. Dördüncü olaraq, amma buna diqqət yetirək, sözün tərkib hissələrini ayırmaqla. Bunu biz izah da verəcəm sizə. Sözün tərkib hissələrini ayırmaqla.
Tərkib hissələrini ayırmaqla dedikdə, əlbəttə ki, burada düzəltmə sözlərdən və mürəkkəb sözlərdən söhbət gedəcək. Bir düzəltmə söz yazaq. Meşəlik. Bir də yazırıq ayaqqabı. Hamımızın istifadə etdiyimiz əşya. Düşünək ki, meşəlik sözünün mənasını bir adam bilmir, leksik mənasını bilmir. Bunu izah etmək üçün nə edəcəyik biz? Meşə olan əraziyə meşəlik deyirik. Yəni, meşə olan ərazi meşəlik adlanır. Bu sözü tərkib hissələrini ayırmaqla bu şəkildə izah etmiş olduq. Ayaqqabıya gələk. Ayaqqabı nədir dedikdə? Gördüyümüz kimi mürəkkəb sözdür. Ayaqqabı. Yəni, ayağa geyilən qab. Yəni, belə düşünədə bilərik ki, yəni bu əşyanı hər kəs istifadə edir deyən, daha rahat anlaşılsın deyən bunu belə izah etdik. Bunlar sözün leksik mənasıdır. İzah etməkdir. Bunu da yadda saxlayaq ki, söz leksik mənası 4 yolla tapmaq lazımdır. Bəzən belə bir sual da, tapşırıq da qabağımıza çıxa bilər ki, aşağıdakı fikirlərdən biri sözün leksik mənasının tapılması yollarından biri deyil. O zaman belə bir çaşdırıcı bir fikir də gələ bilər. Bəndlərin birində sözə omonim söz seçməklə dedikdə bu yanlışdır. Bu necə ola bilər abituriyentləri qarışdıra bilər? Burada gördüyümüz kimi yaxın mənalı, əks mənaları olduğu üçün abituriyent özü özlüyündə fikirləşə bilər ki, deməli omonim də ola bilər. Əlbəttə ki, bu yanlış fikirdir, buna diqqət yetirək. Sözün leksik mənasından yanaşı, bir də sözün qramatik mənası var. Qramatik mənası var. Qramatik mənası leksik mənadan fərqli olaraq sözün hansı nitq səsinə aid olmasıdır. Buna diqqət yetirək. Nitq hissəsinə aid olması dedikdə, deməli nitq hissələr, gələcək mövzularımıza keçəcək, nitq hissələri iki hissəyə ayrılır. Əsas nitq hissələri, köməkçi nitq hissələri. Buradan bu nəticəyə çıxmaq olar ki, deməli, dilimizdəki bütün sözlərin qramatik mənası var. Bunu da qeyd edirəm sizin üçün. Bütün sözlərin qramatik mənası var. Bir az da açıqlasaq, həm əsas, həm də köməkçi nitq hissələri. Həm əsas nitq hissələrinin, həm də köməkçi nitq hissələrinin qramatik mənası olmuş olur. Leksik məna olanlar isə yalnız əsas nitq hissələrinin. Yalnız əsas nitq hissələrinin leksik mənası olmuş olur. Bu leksika haqqında ümumi anlayışdır. Yəni leksika üçün giriş hissəli, belə deyə bilərik. Dərsimizi davam etdirmək üçün lövhəni silirəm. Leksikanın davamını keçmək üçün. Davam edirik. Leksika mövzusunda sözün həqiqi, bir də məcazi mənası var. Əlbəttə ki, leksika dedik ki, sözlərdən bəhs edir. Bəzi sözlərin həqiqi, eyni zamanda məcazi mənası ola bilər. Ona görə bu mövzu, vacib bir mövzu, ona diqqət yetirək. Həqiqi məna sözün ilkin mənasıdır. Hər hansı bir sözün ilkin mənası onun həqiqi mənasıdır. Bu mövzunu izah etmək üçün o zaman biz söz birləşməsi şəklində belə paralel yazaq ki, daha anlayışlı olsun. Misal olaraq yazaq dəmir qapı və ya qızıl saat, bir də yazaq uşaq yatır. Burada məcazilik bir şey yoxdur gördüyümüz kimi. Bütün sözlər, yəni burada söz birləşmələri vurmasına olan sözlər həqiqi mənada işlənmişdir. Nəyə görə? İndi bunu da biraz daha yaxşı izah etmək üçün məcazi mənalı birləşmələri də yazaq. Daha yaxşı anlamış olaraq. Misal yazaq, dəmir iradə. Qızıl xasiyyət. Bir yazaq, təbiət yatır. Külək yatır yazaq daha doğrusu. Belə daha dəqiq olsun deyə. Ən çox işlətdiyimiz sözlərdən. Külək yatdı. Külək yatır. Daha dəqiq olsun, ən çox istifadə etmiş söz birləşmələrindən biri olsun. İndi fikir verək. Dəmir
yani bayaq bir şey dedik, hatırlatmak için deyirəm sizə. Dedik ki, sözün ilkin mənası onun həqiqi mənası. Sonradan törədiyi məna isə onun məcazi mənasıdır. Dəmir cansız əşyalarla bağlı olan bir xüsusi varlıqdır. Cansız əşyadır. Qapı yenə cansız əşyadır. İki cansız əşyada xüsusi birləşdi. Nə əmələ gətirdi? Sözün həqiqi mənasındadır. Qızıl həmçinin saat da cansızdır. Birləşdi, həqiqi mənasına gətirdi. Uşaq canlıdır, yatmaq xüsusiyyətli canlı varlıqlara aid olduğu üçün birləşdə həqiqi məna mələ gətirir. Gələk məcazi mənaya, məcazi mənalı birləşmələrə. Dəmir, burada dediyimiz kimi, cansızdır, iradə insana aid xüsusiyyətdir. İki birləşmə birləşdi, məcazi məna mələ gətirdi. Qızıl xasiyyət, qızıl bayaq dediyim üçün cansız aid xüsusiyyətdir, xasiyyət insana aid xüsusiyyətdir, birləşdi, məcazi məna mələ gətirdi. Külək cansızdır, yatmaq canlıya aid xüsusiyyətdir. Birləşdi, məcazi mənana əmələ gətirmiş oldu. Gördüyümüz kimi sözün həqqi məcazi mənasını bu cür ayırmış olduq. Buna diqqət edirik. Məcazi mənanı əgər başa düşdüksə, həqiqət anladıqsa, bundan sonra bir mövzu keçirik. Bunu diqqət yetirin. Bu biraz abituriyentlərin yaralı yeridir. Çox mənalı sözlər. Bəzən abituriyentlərimiz deyir ki, müəllim, sözün ikidən çox mənası varsa, çox mənalıdır. İki mənası varsa, indi bundan sonraki mövzumuz var, omonimlərdir. Bu, əlbəttə ki, yanlış fikirlərdir. Çox mənalı sözləri bilmək üçün bunun xüsusiyyətlərini bilmək lazımdır. Omonimlərində çox mənalıdır. Bilmək istəyir ki, onun aid xüsusiyyətlərini bilmək vacibdir. Çox mənalı sözlərin tərifi belədir. Sözün iki və daha artıq leksik mənası varsa, leksik mənanı bəyaqları keçmişdi, leksik mənası varsa, həmisi o çox mənalı söz adlanmış olur. Çox mənalı sözlərin xüsusiyyətləri hansılardır? İndi yazırıq. Belə deyək, sözün bir mənası həqiqi, qalan mənalar, yəni yerdə qalan mənalar məcazi olmalıdır. Yəni, olur deyən, olmalıdır, vacibdir. Bunlardan biri olmazsa olmaz. İndi bu xüsusiyyətləri yazıq, ona misallarda göstərmiş olaraq. İkinci olaraq, sözlər arasında məna bağlılığı olmalıdır. Məna bağlılığı olmalıdır. Bunu da qeyd elədik. Üçüncü əsas xüsusiyyət budur. Yəni, bu vacibdir, bu olmazsa olmaz. Bütün mənalar, bütün sözlər belə, bütün sözlər eyni nitq hissəsinə aid olmalıdır. Ümumiyyətlə, məsləhət görürəm ki, siz də dərsi öyrənərkən paralel, yəni bundan sonra omon mövzusunu keçəcək, bu mövzunu silməyəcəm, omonla paralel keçəcəm ki, aradakı yəni fərqi də görmüş olasınız. İndi mənalara fikir verir. Bir məna həqiqi, qalan mənalar məcazi. Misal olaraq bir söz yazaq. Asantdan başlayaq, biraz da mürəkkəbləşdirmiş olaraq. Baş. Sözü yazdıq. Deyir, bir mənanın həqiqi, qalan mənanın məcazi. Bunun üzərində izah edək. Baş dediyimizdə əlbəttə ki, insanın başı nəzərdə tutulmuş olur. Bəzən abituriyentlərimiz deyə bilər ki, mənim heyvanın başı filan-filan ayıra bilər. Yəni, burada fərq olmur. Düzdür, insan şuur cəhətdən, ağıl cəhətdən, heyvana fərqlənir. Bu, başqa bir şey. Amma funksiya cəhətdən yuxarıda yerləşdiyi üçün, yəni göz, qulaq, burun, başda yerləşdiyi üçün, yəni fərqli bir xüsusiyyət yoxdur. Ona görə buna diqqət yetirək, baş dedikdə məcaziliyə getməlidir. Burada nə demiş ki, bir məna, qalanlar mənanın məcazi olmalıdır. İnsanın başı deyib də yuxarıdadır. Yolun başı deyib də yuxarı hissədir. Binanın başı yuxarıdadır. Ağacın başı, dağın başı və əl-axıra və s. Gördüyümüz kimi məna bağlı olmuş oldu. İkinciye baxaq. Məna bağlı bir məna, həqiqi qalan mənanın məcazi olmalıdır. Bayaq bir şey dedik burada. İnsanın başı dedikdə düşünür, qulağı, burnu, ağzı. Yolun başında bu yoxdur. Dağın başında bu yol yox, bu yoxdur, çayın başında bu yoxdur, bulağın başında bu yoxdur. Deməli, bir məna həqiqi oldu insanın başı dedikdə, qalan məna məcazi olmuş oldu. Bütün sözlər eyni nitq hissəsinə aid olmalıdır. Baş sözü hansının nitq hissəsidir? Bildiyimiz kimi isimdir, nə sualına cavab vermiş olur. Burun sözünə fikir verək. Burun.
İndi burun dedikdə əlbəttə ki insana yəni profildən baxdığımızda biraz sıxıntı görmüş olduq. Gəminin burnu dedikdə əlbəttə bu sıxıntı olmuş olur. Geydiyimiz ayaqqabının burnu da olmuş olur. Deməli burada nə oldu? Məna bağlılığı olmalıdır. Bu xüsusiyyəti yenə yerinə yetirmiş oldu. Bir məna həqiqi, qalanlar mənanın məcazi. Bu həqiqi necə olmuş olacaq insanın burnunun? İnsanın burnu nəfəs alır, ayaqqabının burnu olsun, gəminin burnu olsun. Bu xüsusiyyət onda yox. Deməli qalan mənalar həqiqətən də məcazi olmuş oldu. Bütün sözlər eyni nitq səsinə aid olmalıdır. Bütün hamısı da isimdir. Gördünüz ki, hamısı isimə aid misal yazacaq. Bir dənə də feil yazmış olaq. Deyək ki, almaq. Bundan da yekunlaşdırıcı çox mənalı sözləri. Almaq, bildiyimiz kimi mənimsəmək deməkdir. Mağazadan qələm almaq, kitab almaq, çörək almaq və əlaxır və s. Bir də deyirik təhsil almaq, tərbiyə almaq. Yəni düzdür, hər kəs təhsil alır, tərbiyə alır. Yəni bunu mənimsəyir. Amma bunu diqqət yetirmək lazımdır ki, bu gözlə görülən bir şey deyil. Bu xüsusiyyət olaraq insana keçir, xüsusiyyət olaraq insana keçmiş olur. Yəni bu məcazi olmuş olur. Təhsil almaq, ondan sonra nə deyək, tərbiyə almaq, amma qələm almaq, kitab almaq dediyimiz bu həqiqi mənada olduğunu görmüş oluruq. Bütün sözlər eyni nitq səsinə aid olmalıdır. Bildiyimiz kimi dediklərimiz hamısı da həqiqətən də nə olmuş oldu? Feil olmuş oldu. Çox mənalı sözlər hələ yekunlaşdırmıram. Yəni homonimləri keçdikdən sonra bir də qayıdacağam. Çünki bəzi sözlər var ki, çox mənalı və homonimlər arasında oxşar deyə həm çox mənalı olur, həm homonim olur. Ona görə də homonimlərdən davam edirəm. Homonimlər. Yazılışı, deyilişi eyni olan, yəni vurğu fərqi də olmamalıdır, təkrar edirəm. Yazılışı, deyilişi eyni olan, leksik mənaları fərqli olan sözlərə homonimlər deyilir. Homonimləri də bilmək üçün əlbəttə ki, birinci xüsusiyyətlərini yazıb bilmək lazımdır. Sonra homonimləri tapmaq işimiz daha rahat olsun. Homonimlərlə bağlı qəbul imtahanlarında, sınaqlarda bizə suallar, tapşırıqlar rast gələ bilər. Birinci olaraq qeyd edirəm. Bayaq demişdik ki, bir məna həqiqi, qalan mənalar məcazi olmalıdır. Nədə? Çox mənalı sözlərdir. İndi paralel şəkildə yazılan müqayisəni də özünüz görmüş olacaqsınız. Burada qeyd edirəm, bütün mənalar məcazi olmalıdır. Burada nə demişdik? Bir məna həqiqi, qalanlar məcazi. Burada isə bütün mənalar məcazi, üz istəyirəm, həqiqi olmalıdır. Bağışlayın. Burada bir səhvlik oldu. Həqiqi olmalı. İkinci isə məna bağlılığı olmalıdır demişik. Çox mənalı sözlərdir. Burada isə əksinə məna bağlılığı olmur. Olmamalıdır deyə bilərik. Üçüncü, bəyək çox mənalı sözlərdir. Dedik ki, bütün sözlər eyni nitq səsinə aid olmalıdır. Burada isə eyni nitq səsinə aid ola da bilər, olmaya da bilər. Buna qeyd edeyim. Olmaya da bilər. Aradakı fərqi görmüş olduq. Amma buna diqqət yetirmək lazım. Bu qədər arada fərq olduğu halda, yenə də abituriyentlərimiz, əziz abituriyentlərimiz səhv eləyirsiniz. Diqqətli olmaq lazımdır. Bu zaman biz bir söz yazaq. Hər hansı bir söz yazaq. Abituriyentlərin biraz çətinlik çəkdiyi sözlərdən birini qeyd eləmək istəyirəm. Bu misal Tələbə Qəbul Komissiyasının vəsaitində də, Azərbaycan vəsaitində də var bu söz. Abituriyentlərimiz də bunu yanlış tapırlar. Yəni bəzən homonim kimi qeyd eləmir. Dar sözü. Bildiyimiz kimi dar paltar mənasında, dar otaq mənasında da ola bilər. Dar ağacı mənasındadır. Gördüyümüz kimi, bütün mənalar həqiqidir. Dar sözündə. Məna bağlılığı yoxdur. Dar paltarla, dar ağacın heç bir məna bağlılığı yoxdur. Eyni nitq səsinə aid olmuş olur. Bəyək, özüm dedim, bizsə bir şey dedik ki, çox mənalı sözü saxlamıram. Qol sözü çox mənalıda da var, homonimdə də var. Əgər qol sözün belə düşünək. Bəyək, nə demişdi? Əsas fikirlərdən biri, birin mənası məcazi olmalıdır. İnsanın qolu, ağacın qolu, çayın qolu dediyimizdə, bildiyimiz kimi, o qol, insanın qolu, həqiqi, qalanlar məcazi oldu. Deməli, nə olmuş oldu? Çox mənalı söz. Amma qol sözü, homonim necə ola bilər? İnsanın qolu,
futbolda vurulan gol mənasında, bir də gol çəkmək, imza mənasında. Gördüyümüz kimi, bunlar arasında heç bir məna bağlılığı yoxdur. Məna bağlılığı yoxdursa, homonim olacaq. Müxtəlif nitəsinə aid olan bir dənə söz yazaq. Al sözü. Al, bayaq dediğimiz ki, almaq yazmışdır. Biz belə deyək, al, feil mənasını düşünək. Bir də al, rəng mənasını düşündüyümüzdə isə, nə olmuş olur? Müxtəlif nitəsinə aid xüsusiyyət olmuş olur. Deməli, müxtəlif nitəsi oldusa, o zaman homonim olmuş oldu. Dərsimizi davam elətdirmək üçün, etdirmək üçün mən məcburam bu lövhəni siləm və dərsi davam eləyək. Homonimlər mövzusu, çox mənalı sözlər mövzusunu diqqətli olsanız, yəni imtihanlarda, test işlərində çətinlik çəkməyəcəksiniz. Əsas odur ki, o xüsusiyyətləri biz əzbərləyək. Davam edin mövzumuzu sinonimlərlə. Sinonim. Yazılışı, deyilişi müxtəlif, leksik mənaları eyni olan sözlər sinonimlərdir. Sinonimlər, xüsusiyyətlərini siz qeyd edək. 1. Sinonimlərin çoxluğu dilin zənginliyini bildirir. Dilin zənginliyidir. Qısa yazım. Dilin zənginliyidir. Sinonim nə qədər çoxdursa, dil o qədər zəngin olduğunu görmüş olur. 2. Xüsusiyyətlərini birinci qeyd edim, sonra misallarla daha yaxşı izah edərik. Həm nisbi, həm də mütləq ola bilər. Bu nə deməkdir? Bəzi sinonimlər var, biz bunu həmişə əvəz eləyir. Bəzilər də var ki, sinonim olsa bəzi yerdə əvəz eləyə bilmir. Bəzi yerdə əvəz eləyir, bəzi cümlələrdə əvəz eləyə bilmir. 3. Şəkilçi ilə sinonim düzəlmir. Buna da qeyd eləyərik. Xüsusiyyətlərini bilək, bundan sonra davam eləyərik. Misal, sinonim. Qəlb, könül, deyək, ürək. Misal yazaq sinonim. Gördüyümüz kimi sinonimdir. Yaxın mənalı sözlərdir. Leksik mənalardır. Eynidir. Eyni tiksəsinə aiddir. Buna fikir verək. Deyək ki, qəlbim sənə, könlüm sənə, ürəyim sənə istədi deyə bilərik. Burada əvəz elədi. Əvəz elədiyi vaxt bu cümlə gördüm, orada əvəz etdirsə, mütləq olmuş oldu. Bəs nisbi necə ola bilər? Bu sinonimdir. Məsələn, ürəyim ağrıdır, qəlbim ağrıdır, könlüm ağrıdır. Demək, biraz məcazilikdir. Yəni, burada bundan başqa deyən tam birini əvəz etmiş olmur. Başqa bir sinonim yazaq. Qalın və sıx. Gördüyümüz kimi sinonimdir. Məsələn, deyək, Əhmədin qalın saçları var, sıx saçları var. Bir-birini əvəz edə bildi. Meşə qalın meşədir, sıx meşədir. Burada da əvəz edə bildi. Amma Azərbaycan dili kitabı qalındır deyə bilərik, sıxdır deyə bilmirik. Gördüyümüz kimi burada əvəz edə bilmədi. Bir də bundan başqa, bayaq bir şey dedik, şəkilçi ilə sinonim düzəlmir. Bunu abituriyyətlərimiz necə qarışdıra bilər? Bəzi sinonim şəkilçilər var. Misal, qeyd edeyim bunu. Bi, yəni alınma şəkilçisi, ön şəkilçidir. Bir də deyək, sız, siz, sus, süz şəkilçi. Bu da milli mənşəli sözdür. Bu şəkilçilər sinonimdir. Əmələ gətirdiyi sözlər sinonim ola bilməz. Misal olaraq, abituriyyətlərimiz bunu qarışdırır. Yazaq, bi vəfa və ya vəfasız. Bunlar sinonim sayılmır. Niyə? Biz başta nə dedik sinonim tərifində? Yazılışı, deyilişi müxtəlif, leksik mənaları eyni olmalıdır. Əgər belə olmursa, sinonim sayılmır. Burada gördüyümüz gibi kökləri eynidir, ona görə sinonim sayılmaz. Təkrar-təkrar deyirəm, sinonimlərin çoxluğu dilimizin zənginliyini bildirmiş olur. Sinonimlər haqqında bu qədər. Bir də əsas bunu qeyd etmək lazımdır ki, həmişə eyni nitq hissəsinə aid olur. Buna diqqət edək. Bu xüsusiyyət, biz bir də nə var görmüşdük? Çox mənalı sözlərdə də bunu görmüşdük. Sinonimlərdən sonra antonimlər mövzusu gəlir. Antonimlər bir-birinə əksi olan sözlərə deyir. Antonimlər də eyni ilə eyni nitq hissəsinə
aid olmalıdır. Təkrar-təkrar deyirəm, bu xüsusiyyəti biz harada görmüşdük? Bir, çox mənalarda görmüşdük. İki, sinonimlərdə görmüşdük. Üç, antonimlərdə görmüşdük. Omonimlərdə deyil. Çünki omonimlər həm eyni diksəsinə aid ola bilər, həm də müxtəlif diksəsinə aid ola bilər. Eyni ilə bunda da elədir. Antonimlərin çoxluğu dilin zənginliyidir. Nisbi mütləq yoxdur. İkinci olaraq, şəkilsin antonim olmaz. Antonim olmur. Misal yazaq. Bayaq yazdığımız yazı düşürsə, xatırlayırsınızsə, sözün leksik mənalarını izah edərkən bir antonimlə istifadə etmişdik. Yuxarı aşağı. Gecə gündüz. Cəld yavaş. Və ilaxırı və s. Bunlar antonimlə bir-birinin əks mənada işlənən sözlərdir. Bir də burada bir şey qeyd etdik. Şəkilçi ilə antonim olmur. Bu nəyə görə qeyd etdik? Məsələn, deyək, yağlı, yağsız və ya duzlu və duzsuz fərqi yoxdur. Bunu da burada olduğu kimi abituriyentlərimiz burada da qarışdırırlar. Bu nəyə görə qarışdırırlar? Lili-lulu və sız-sisusuz şəkilçiləri antonimdir. Amma əmələ gətirdiyi sözlərə, əziz abituriyentlər, antonim sayılmır. Ona görə diqqət yetirir. Deməli, antonimlərdə, sinonimlərdə olduğu kimi yazılış deyəcək fərqli olmalıdır. Bunu, məsələn, bunun antonimi olmaya bilər. Deyək ki, duzlu, bunun antonimi olacaq, şid. Ona görə bunlar nə olmuş oldu? Antonim olmuş oldu. Təkrar-təkrar deyirəm, şəkilçi vasitəsilə antonim olmaz. Əziz abituriyentlərimiz, leksika mövzusunu sizlə sözün leksik mənasını, sözün qramatik mənasını, sözün həqiqi və məcazi mənasını, çox mənalı sözləri, omonim sözləri, sinonimləri, antonimləri öyrəndik. Bu sözü, bunlara aid xüsusiyyətləri mənimsəməyinizi, bunlarla bağlı testləri həll etməkdə sizlərə uğurlar arzulayıram. Bu qədər.